bir nəfər deyir: "Mən getdim Həccə, Allah Həccə nəsib eləsin. Gəldim, gördüm Kəbə divinin ətrafında iki dənə xanım söhbət eləyir, iki qız xanım söhbət eləyir. Gördüm Kəbə divinin yanında İmam Həsənin vaxtında idi artıq da. İmam Həsənin vaxtında bilirsiniz, minbərlərdən lənət oxunurdu. Muaviyanın vaxtı idi. Lənətlər oxunurdu, Əmirül Ümmin adına çəkmək olar. Dey gördüm xanımlardan biri bir-birinin obrisi ilə söhbət eləyir qaydır lav və haqq qılı muntahab muntəca billəvəsiə and olsun Əlinin canına belədir. Gördüm Əli'dən danışır. Düyə yaxınlaşdım buna, dedim xanım, şən kimi deyirsən, dedi de, Əlinin deyirəm. Də de, burada Kəbimin yanında Əli'dən danışırsan, Əlin çökmə, Əlin adını çəkmək olar Kəbimin yanında. Düy gördüm daha, daha da cuşa gəldi. Də zalikə vallah Alamul Alam ələm. and olsun Allah'a ki o hidayət pərçəmidir. O da Əl-Nisəvəniyədir o adam. Babul Ehcam. İlahi hökmlərin qapısıdır. Əli ilahi hökmlərin qapısıdır. Qapını qoydular, yandırdılar. Qasimul Cənnə və NNar, qatilul kuffar və futçar cafirləri öldürəm və və rabbani ul umma raisul ayma zalika amirul mu'minin və imamul muslimin saydı saydı. Amma so qayıtdı qız sən kimsən belə? Dedi mən şəhid qızıyam. Sıffeyndə atam şəhid oldu. Əmirul mu'minin yanında. Dedi balla bir danış görüm başqa söhbətlər də elə məna xoşu gəldi. Dedi bir gün atam şəhid olandan sonra Əmir-ül-möminin gəldi bizim qapımıza döytdi. Dedi anam çıxdı. Dişi üzün tutdu, dedi ki, bu evin balalarından, bu yetim balalardan nə xəbər? Dedi falan etdi bəhə. Də biz iki bacı idik. Di mənim gözlərim kör idi. Mən gözlərimi görmürdüm. Dedi anam ikimizi də gətirdi. Də elə ki anam ikimizi gətirdi, Əmirül Möminin bizi görən kimi bir dənə ah çəkdi. Çünki taqəti yox idi yetim balaları görməyə. Əmirül Möminin bir dənə haləti var idi. Harda yetim görsə dizləri düşərdi yerə. Mən oxumuşam, amma yetim balaları görəndə əylərdi yerə qaldırardı çeynələ. Dözə bilmirdi də, yəni yetim uşaq görənmirdi. Diş birsinə baxış elədi. Onunsa anam dedi ki, mənim balamın gözləri görmür. De, dedi, mənə dedi. Dedi, nə oldu şi? Də ondan sonra deyir, Əmirül Möminin gətirdi, qoydu əllərini gözümün üstünə. Dedi, bismillah. Çəkdi bir dəna əllərini. Dedi, falan dedi, vallahi gözlərim indi elə yaxşı görür. Ya Əmirül Möminin. O mübarək əl övü bir çəkəsən bizim başımızdan əlifə qoyasa mübarək qəlbimizə sənə əlün deyə bizə əlün əlün oğ əllərindən bir öpəydik sənin ya əmir ey məzlum ali ey qüdrətli ali deyib şəxsir ürəyim yandı ona daha əmirül mömin də dünyasını dəyişmiş dedim falan dedi hə dedi sənə pul vermək istəyirəm dedi baxdı mənə dedi iləki anlı yara cül mənə pul vermə səndən pul götürmərəm dedi niyə Axda ah, Əli də dünyasını dəyişib, dedi Əli dünyasını dəyişib, Həsən ki dünyasını dəyişməyib. Ondan sonra İmamə sənmənə baxır. Da mən İmamə səndən alıram, səndən ala bilmərəm. Ey vay. Bu hal bəit kimi imiş. <laughs> Bəli bəit kimi imiş.